bugün 230 sayılı İttam Orta Məktəbdə şəhidimiz Kazım Əmir İlhamoğlunun Ölümsüzlər kitabının təqdimat mərasimi keçirilmişdir. Həmin təqdimat mərasimində Elçin Lembaransiq da tanınmış vətənpərvər oğlumuz da burada iştirak edir. Onun da həmin bu tədbirdən öz ürək sözləri var, onu eşitdik. Mən əvvəla sizə təşəkkür edirəm İnkişaf TV-yə. Daima əvvəldən demişəm, bizim yanımızda olursunuz. Bütün tədbirlərimizi işlandırırsınız və təmənnasız yerləşdirirsiniz sosial şəbəkələr üzərindən, YouTube kanalı üzərindən və s. Allah sizdən razı olsun, komandanızdan razı olsun. Bəli, bugün əlində tutduğumuz kitab Ölümsüzlər kitabıdır. Şəhid Əmirov Kazımın belə deyək, ruhuna həsr olunmuş bir şeir kitabıdır. Şeir kitabının müəllifi bizim gənc ziyalı qardaşımız Elşad Baratdır, özü də burada tədbirdə iştirak elədi. Allah qələmini daha da güclələsin. Şəhidlərə qiymət vermək hər kəs öz sferasında, yəni hər kəsin borcudur. Məsələn, Elşad Barat gənc şairdir, ziyalıdır, bu cürə qiymətini göstərir.